Oğuzda canavarlar kəndə hücum edərək xırda boynuzlu heyvanları parçalayıb. Hadisə gecə saatlarında rayonun Bayan kəndində qeydə alınıb. Kəndə hücum edən canavarlar kənd sakini Vidadi Umarovun yaşadığı evin həyat yanı sahəsindəki tövləyə girib. Canavarlar tövlədə olan 19 baş xırda boynuzlu heyvana xəsarət yetirib. Heyvanlardan 16-sı tələf olub. Təsərrüfat sahibi hadisə ilə bağlı müvafiq qurumlara müraciət etdiyini bildirib. Pəncərədən girib 13 quzumu tələf edib. 3 qoyunuma, 2 quzuma ziyan vurub, xəsarət aldı. Canavarların hücumu nəticəsində vətəndaşa məxsus 13 başqırda boynuzlu heyvan tələf olmuşdur. 5 başqırda boynuzlu heyvan isə yaralanmışdır. Canavarların parçaladığı heyvanlar bugün kəndin ərazisində baytarlıq təlimatlarına uyğun olaraq basdırılıb. Ərazi dezinfeksiya edilib. Lalə Əliyeva, Rəhman Həkimzadə, Ceyhun Əhmədov, Dünya TV.